Deməli, bu gün bir daha anladım ki, insanlara yaxşılıq yoxdur. Dünənə qədər mənə yalvarırdı anası ki, nə olar, mənim balamı da məclislərə apar. Mən onu özümlə Peterə qədər apardım. Peter də bütün dostlarım onun cibinə pul qoydu. Dünən mənim dostlarım onun cibinə 700-800 dollardan çox pul qoydular, onun burnundan gəlsin. 25 min hələ də mənə borçları var. Deyir ki, Aygül mənim pulunu aldı. Yalancısın, Allah belasını versin. Aygülün sənin puluna ehtiyacı var, şərəfsiz. Azərbaycan adını batıran mənim yoxsa anandı? Hansı qeyrətdə oğlan çıxıb sən ananızı aşağı deyiləcək sabah mənə çox maraqlıdır. Deyirsən, Aygülün səhifəsindən sildirdilər videonu, zadı nə bilim nə. Mənim səhifəmdən heç kim işlə sildirə bilməz. Özünə hörmət qoyan heç bir oğlan da sənin anavı zaşat eləməz. Niyə? Çünki anavın məndə elə videoları var ki, şərəfsiz, balaca, bici bala, gözünlə görürsən, sən anavı, anan hər gün səni çırpır, atır küçəyə, biraz az pul qazananda it balası kimi çırpır səni. Evə də oğlanlar gətirir, hansı müğənnilərin anan yatır, sən bu otaqda, otaqda deyim adlarını, çox qaşınırsan, Allah and olsun sabah adlarını çəkərim. Hansı oğlan səni zaşət eləyəcək, deyirsən, dostlarım, deyib ki, sabaha qədər bizə bax ver, hansı oğlan da elə? Hansı özünə hörmət koyan oğlan, sən ana bu məndə nələri var? Adama sübut eləməzlər ki, kimi zaşrat eləyirsən? Hansı oğlan gəlib sən mən zaşrat elə bilər? Kim desə sabah yıxsın, gözdürəm, görüm kimi yıqacaq sabah məni. Balaca peysər dilibi qoy qarnıva, sən ağıllı ol, bax gör kimə söz atırsan. Sən məndən heç nə tapa bilmərsən, amma mən səndən çox şey var, tapmağa ehtiyac yoxdur. Səhərdən direktim dağılır, kimə atmışsınız, kimə nə atmışsınız, hamısı telefonumdadır, ağıllı ol.